Bugün ise biz bütün dünyaya sübut etmişiz ki hiç kim bizim irademize tesir edebilmez. Bunu biz müharibə dövründə göstermişik. 44 gün ərzində ancaq və ancaq irəli gedərək, düşməni məhv edərək, bayrağımızı qaldıraraq göstermişik. Müharibədən sonra keçən 3 ilə yaxın ərzində də bunu sübut etməyə məcburuq. Çünki bizə qarşı aparılan kampaniya çirkin təbliğat bizim irademizə təsir edə bilməz, bizi yolumuzdan döndərə bilməz. Haqq ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Heç kimdən biz qorxmuruq və bunu göstərmişik. Həm döyüş meydanında, həm siyasi müstəvidə. Və nə qədər tez Ermənistanın havadarları bunu anlasalar, o qədər də Ermənistan üçün yaxşı olacaq. Və bölgə üçün yaxşı olacaq. Çünki biz qrup yaradan xalqıq. Və Laçın şəhərini cəmi 8 ay ərzində qrup yaratmaq xalqımızın həm istedadını, həm iradəsini göstərir. Və eyni zamanda onu göstərir ki, bu torpaqların sahibləri bizik. Ermənistan 30 il ərzində torpaqlarımızı işğal altında saxlayıb, azad edilmiş ərazilərə hər gələn insan öz gözləri ilə erməni vəhşiliyinin təzəhürlərini görür. Əgər bu torpaq onlara məxsus idisə, nə üçün şəhərlər, kəndlər viran qurulub? Nə üçün bütün tarixi abidələr dağıdılıb? Onlar da bilirlər ki, gec-tez biz gələcəyik. Biz də bilirdik ki, gec-tez biz gələcəyik. Və işğal dövründə keçmiş köçkünlərlə çoxsaylı görüşlərdə mən deyirdim ki, gün gələcək, biz öz bayrağımızı Laçında, Şuşada, digər o vaxt işğal olunan şəhərlərdə qaldıracaq.